Dostlar, bugün sizə maniliya, yəni maniliyoz xəstəliyi haqqında danışacağım. Gördüyünüz kimi gilas yarpaqlarıdır, gilas meyvələridir. Deməli, maniliya frukticola, yəni maniliyoz xəstəliyi gül, meyvə ağaclarda dağıdıcı təsirə göstərən göbələk xəstəliyidir. Ağaclarda ya məhsullarda çiçəkləmə dövründə, həm gördüyünüz kimi zoo vaxtı, həm meyvə dövründə inkişafı davam edir. Yaranma səbəbləri əsasən yağış, çiçək vaxtı yağış, temperaturun 20-25 dərəcə arasında dəyişməsi, axşamlar sərin keçməsi, gündüzlər həddən artıq qızması, rütubət bu xəstəliyi yaradır. Maniliozun 3 növü var. Maniliya, bu bildiyiniz kimi göbələk xəstəliyidir. Maniliya frukticola, maniliya fructigena və maniliya laxa kimi adlanır. Yəni hələ gilas ağacı çiçək açan vaxtı çiçəyi də başlayır. Yağış yağandan sonra rəngi qəhvəyi rəngə çevrilir. Sonra korичневый rəngdə olur və meyvə gözləri ilə birlikdə yəni çiçəklər məhv olur. Yəni rütubətli hava davam edərsə, belə sürgünlər də sıradan çıxır. Gördüyünüz kimi məhv olub gedir. Yoluxmuş meyvə gördüyünüz kimi ya ağacda yapışıb qalır, ya quruyub yerə düşür, ya da belə büzüşüb qalır, yəni mumyalaşır. Əsasən şaftalı, alça, gilas, gavalı, alma, armud ağaclarında olur. Kiçik qəhvəyi ləkələrlə başlayır və meyvə çürüyür. Sporlar, bu bildiyiniz kimi göbələk xəstəliyi olduğu üçün sporlar vasitəsilə çoxalır. Sporlar da külək, yağış, həşərat və məsəl üçün bağda istifadə etdiyimiz alətlərin köməyi ilə yayılır. Mübarizə tədbiri nə etmək olar? Mumyalaşmış meyvələri yığmaq, məhv eləmək, quru və ya yoluxmuş budaqları budamaq, bağda hava dövranını yaxşılaşmaq, ağacın içini açmaq budama dövründə. Kimyəvi mübarizədəki dərmanlamadır. Çiçəkdən qabaq, məsəl üçün kapitan dərmanı ata bilərsiniz, topsin ata bilərsiniz, vegetasiya dövrü, skor, switch ata bilərsiniz. İndi isə sizə bu göbələyin mikroskop altında sporunu göstərməyə çalışacağım. Burada gördüyünüz kimi maniliya frukticola göbələyinin zəncirvari sporlarının görürsünüz quruluşunu. Yəni bunun spesifik xüsusiyyətlərindən biridir. Görürsünüz zəncirvari sporların ard-arda düzülməsi və bu spor dənələrin köməyi ilə, külək vasitəsilə, insan əli ilə ümumi şərait yarandıqda xəstə meyvədən sağlam meyvəyə doğru keçir, belə deyək, xəstəlik.